Rusiya sülh məramlıları Dağlıq Qarabağla bağlı yeni xəritə yayımladı. Rusiya sülh məramlıları tərəfindən hazırlanmış və narazılıqlara səbəb olan Dağlıq Qarabağdakı son vəziyyəti özündə əks etdirən xəritədə dəyişiklik edilib. Belə ki, son xəritədə Rusiyalı sülh məramlıların köhnə tağlar və Çaylaqqala kəndlərindən çəkildikləri və ərazinin Azərbaycan ordusunda olduğu görsənir. Sözü gedən xəritəni təqdim edirik.